sentyabrın 10-da İran hərbi nümayəndə heyəti Bakıda Hərbi Qənimətlər Parkını ziyarət edib. Azərbaycan-İran birgə komissiyasının görüşündə iştirak etmək məqsədilə ölkəmizdə səfərdə olan general-mayor Məhəmməd Əhədinin rəhbərliyi etdiyi İran İslam Respublikasının Silahlı Qüvvələrinin nümayəndə heyəti Hərbi Qənimətlər Parkına baş çəkərək vətən müharibəsində Azərbaycanın düşməndən qənimət götürdüyü texnika ilə tanış olub. Sonra hərbi heyət açıq səma altında salınan parkda nümayiş olunan atıcı silahlar, ağır texnikalar, raket kompleksləri, hərbi nəqliyyatlar və digər sursatlarla yaxından tanış olaraq müxtəlif xatirə fotoları çəkdiriblər. İran İslam Respublikası Silahlı Qüvvələri Baş Qərargahının Beynəlxalq Əlaqələr və Müdafiə Diplomatiyası İdarəsinin rəisi general-mayor Məhəmməd Əhədi bildirib ki, İranın Azərbaycanla sərhədə qoşun toplaması barədə məlumat tamamilə əsassızdır. Qeyd edək ki, sentyabrın 9-u Bakıda Azərbaycan-İran birgə hərbi komissiyasının iclası keçirilib.